Azərbaycanda regionların kənd təsərrüfatı məhsullarının istehsalına görə ixtisaslaşması prosesi hələ Sovet dövründən həyata keçirilib. Kənd zəhmətkeşləri və eləcə də dövlət iqtisadiyyatı bu ənənəyə uzun illər sadiq qalmaqla yüksək nailiyyətlər əldə ediblər. Son illər isə təsərrüfatçılar öz fəaliyyətlərini tələb və təklifdən asılı olaraq qurduqları üçün ixtisaslaşma məsələsi kölgədə qalıb. Məsələn, Qubada uzun illər meyvəçiliklə məşğul olan fermer bağından gəlir götürə bilmədiyindən öz təsərrüfatının təyinatını dəyişmək məcburiyyətində qalır. Bu tendensiya Qusar, Xaçmaz, Şabran və digər qonşu rayonlara da şamil olunur. Nəticədə ixtisaslaşma məsələsi qismən də olsa unudulub. Buna görə də bu istiqamətdə dövlət nəzarətinə başlanılıb. Kənd təsərrüfatı sahəsində uzun illər təcrübəsi olan zəhmətkeşlər bu istiqamətdə ixtisaslaşmanın aparılmasını təbii ki, dəstəkləyirlər. Çünki ixtisaslaşma aparılarsa, bu birbaşa məhsulun keyfiyyətinə və satışına müsbət təsir göstərəcək. Sahibkar Şirin İlyasov vəziyyəti izah edərkən deyir ki, Sovet illərində planlı təsərrüfatlar olduğu üçün zəhmətkeş becərdiyi məhsulu hara təhvil verəcəyini dəqiq bilirdi. Buna görə də həvəslə işləyirdi. Hazırki vəziyyətdə isə sahibkarı düşündürən birinci məsələ satışın necə təşkil olunacağıdır. Planlı təsərrüfatlar olduğuna görə verilən planı yerinə yetirirdik və tədarük etdiyimiz məhsulu məntəqələrə, müəyyən zavodlara isə aparıb təhvil verirdik və onun müqabilində də ki, zəhmət haqqını almaq olurdu. Ancaq hal-hazırda isə onların heç birinin də əsər-əlamət yoxdur. İstehsal olunan məhsulu, tədarük edilən məhsulu haraysa aparıb verməyə neysə böyük çətinliklər çəkilir. Ona görə də istehsal olunan məhsul evlərdə, müəyyən yerlərdə xarab olub qalır çox hissəsi. Onunla qədər yaxşı olardı ki, hal-hazırda o ixtisaslaşma tətbiq olunsa, bizim sahibkarların və fermerlərin xeyrinə olar ki, onlara böyük köməklik olar. İxtisaslaşma aparılarkən regionların iqlim şəraiti mütləq nəzərə alınmalıdır. Çünki hər region üçün xarakterik olan bitkilər seçilməzsə, zəhmət də hədər gedər. Bu yaxınlarda Kənd Təsərrüfatı Nazirliyi tərəfindən Bakıda təşkil olunan Kənd Təsərrüfatının ixtisaslaşmasına həsr olunan forumun iştirakçısı mütəxəssis Mədəd Qurbanov belə deyir. Şimal bölgəsində bağçılığı daha çox fikir verilməlidir. Eyni zamanda deyək ki, Quba Qusar rayonlarında meyvəçilik sahəsinə və eyni zamanda Qusar rayonunda məsələn həm taxılçılığı da fikirlənmək mümkündür. Xaçmaz rayonunda tərəvəzçilik və qismən taxılçılıq, tərəvəzçilik, taxılçılıq və qismən meyvəçilik sahəsinə fikir vermək olar. Şabran zonasında, Sezen zonasında isə taxılçılıq və tərəvəzçiliyə fikir vermək olar. Yəni, hər bir region üçün xarakterik olan bitkilərin əkilməsi fermerlərə iqtisadi gəlir gətirəcəkdir. Şimal regionunda 700 hektar sahədə nümunəvi müasir tipli intensiv meyvə bağı təsərrüfatının yaradılmasının nəzərdə tutulması da ixtisaslaşmada atılan ən önəmli addımlardan sayılır. Siyəzən, Şabran, Xaçmaz, Quba və Qusar rayonlarının ərazisində salınacaq bağlar üçün anket məlumatlarının yığılması davam edir. Noyabr ayından isə bağların salınmasına start veriləcək. Artıq bunun üçün 60-a yaxın sahibkar Quba fermer evinə müraciət edib. Bu müraciətlərin əsasında təşkil edən 300 hektar ərazinin sənədlərinin hazırlanması prosesi gedir. Lakin onu deyim ki, Sovet dövründən sonra bu göstəriş yuxarıdan verilirdi və yuxarıdan verdiyin göstərişə əsasində o fermer, deyək ki, təsərrüfat müəyyən bir bitkini əkirdi və müəyyən yerləri ötürürdü. Biz də o ixtisaslaşmaya getməliyik istərsiniz. Bu labiddir, yəni bu qaçılmazdır. Hər bir regiona görə o konkret kənd təsərrüfatı bitkisinin məhsullarlığı artacaq və eyni zamanda dövlət tərəfindən onun dəstəkli olunacaq. Bir amil də diqqətdə saxlamaq lazımdır ki, dünya bazarında ölkə məhsulunun rəqabət qabiliyyətliliyinin artırılmasında ixtisaslaşmanın rolu danılmazdır. Odur ki, vaxt itirmədən regionlar üzrə bölünmə işləri aparılmalıdır. Görünən isə odur ki, bu addımların atılması üçün real vəziyyətin təhlil olunmasına ehtiyac var. Buna görə də fermerlərin özləri ilə görüşlər təşkil etmək və müzakirələr aparmaq mütləqdir. Sərvar Abdullayev, Murad Əsgərov, Qubadan xüsusi olaraq aqronom üçün.